Ölkənin ali qaç deputatları arasında bugün bəhs edəcəyimiz şəxs adı dəfələrlə qalmaqallarda hallanan 56 yaşlı İqbal Məmmədovdur. İqbal Məmmədov kimdir? Kriminal aləmə dəstək verən biznesmen, oliqarx yoxsa deputat? ...2019-cu ilin avqust ayının 19-unda İqbal Məmmədova məxsus Lerikdə yerləşən məşhur relax istirahət mərkəzində Vergilər Nazirliyinin əməkdaşları, polis işçiləri və deputatın oğlu da daxil olmaqla yaxın qohumlar arasında əlbəyaxa dava düşmüşdü. Buna səbəb isə istirahət mərkəzinin illik vergilərinin vaxtında və tam ödənilməməsi idi. Vergilər əməkdaşlarını istirahət mərkəzindən qovan deputatın oğlu Mirhəmid Nərmanlı və yaxın qohumları məsələyə müdaxilə edən polislərə də xəsarət yetirmişdilər. İş üzrə istirahət mərkəzinin təşkilatı sərəncam verici və inzibati funksiyaları yerinə yetirən vəzifəli şəxsləri Nərmanlı Mirhəmid İqbaloğlu, Nərmanlı Orxan Çingizoğlu, Əskərov Pərviz Əvəzoğlu, İmanov Famil Kamiloğlu, Şahverdiyev Rahim Bəhluloğlu və Abbasov Amir Nağzadəoğlu cinayət məcəlləsinə 309.2 vəzifə səlahiyyətlərini ağır nəticələrə səbəb olmaqla aşmaq və 315.2 hakimiyyət nümayəndələrinə həyat və sağlamlığı üçün təhlükəli olan zor tətbiq etmə maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunaraq barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilsə də sonradan görünməz əl onları xilas etdi və azadlığa buraxıldılar. Maraqlı məqamlardan biri də odur ki, deputat İqbal Məmmədov istirahət mərkəzinin ona və onun ailəsinə məxsus olmasını etiraf edir və buna görə heç bir məsuliyyət daşımır. Gəlin görək, qanunvericilik və hüquq nə deyir? Deməli, bu deputatların statusu haqqında qanun var. Yəni, orada sahibkarlıq, heç bir başqa elmi, pedagoji fəaliyyət istisna olmaqla heç bir digər ödənişli fəaliyyətlə məşğul ola bilməzlər. Bu artıq indi intizam komissiyası var, vergilər nazirliyi var, bu adam təhsilcidir, bu adam mülkiyyətçidirsə həmin biznes sahəsinin araşdırma aparmalıdır. Müvafiq qaydada deməli deputat fəaliyyəti ilə araya sığmayan, fəaliyyətlə məşğul olduğuna görə, yəni onun deputat fəaliyyəti tam verilməsi haqqında təqdimat verməlidir. Başqa işdir. Bəs onun ailə üzvləri necə? Ailə üzvləri biznesə məşğul ola bilər? Məşğul ola bilər. Əgər tutaq ki, təhsilcidirsə, həmin dövrü qanun əsaslarla məşğul olmağı, biznes fəaliyyətinə nəzarət eləməyi, çıxartmağı hamısını deməli öz etibarnamə əsasında, müəyyən sənədləşmə əsasında öz ailə üzvlərinə verə bilər. Bu halda onun haqqında heç bir tədbir görülməməlidir də. Bu adam tutaq ki, təhsilcidir, filandır, fəaliyyətini tapşırıb övladına, həyat yoldaşına. Amma sırf özü bu günlər təhsilci qalırsa, icraçı qalırsa, özü fəaliyyətinə nəzarət edirsə, həmin biznes sahəsindən gəlir əldə edirsə, bu halda birbaşa o məhdudiyyətdir, o deputat fəaliyyətini həyata keçirə bilməz. Bunda müvafiq orqanlar var, amma ümumiyyətlə, son 20 il götürsəniz, dəfələrlə vurğulanıb, hansısa deputat biznes fəaliyyəti ilə məşğuldur, hətta rəsmi sənədlərdə də təsdiqini tapıb, heç bir tədbir görülmür bunların haqqında. Tenderlərdə iştirakçıları var, subut olunanlar var, bina tikisində, elə axırıncı Rafael deputat var idi. O nədən yaramışdı? Özü təsdiq edirdi ki, mən bina tikirəm, biznes fəaliyyəti ilə məşğul olunam, həmin boşlardan oradan yaranmışdı. Səs danışıqları vardı, heç bir tədbir görülmür, təəssüf ki. İqbal Məmmədov zaman-zaman iri şirkətlər və bahalı əmlakları ilə ictimaiyyətin diqqətində olub. Deputatın nəyi var? Hansı şirkətlərə birbaşa və dolayı yolla rəhbərlik edir?
hansı əmlaklara sahibdir? Bu vaxta qədər mediada yayılan məlumatları ümumiləşdirsək, İqbal Məmmədovun qeyd etdiyimiz bu var dövlətə sahib olduğunu söyləmək olar. Kaspi Yıldız Şirkətlər Qrupu, Relax Şirkətlər Qrupu, Şamaxı rayonunda Göylər kəndinin yaxınlığında firma, Şamaxı rayonunda Malqara əkin biçin təyinatlı hektarlarla torpaq sahəsi, Türkiyədə İstanbul və Ankara şəhərində villa, 2 mənzil, Xətay rayonunun Fəzal Bayramov 11-56 ünvanında 3 mənzil, Yanğın söndürmə balonları biznesi, Tibbi yardım çantaları biznesi, Lerik rayonunda Donuz firması, Lerik rayonunda Dəvəquşu firması, Piran Broiler şirkəti, Piran kəndində Şeben və Kərbiç fabrikləri, Şüvəlan və Novaxanda villa, şəhərin müxtəlif ərazilərində yeni tikilmiş binalar və mənzillər, Ukraynada, Belarusiyada və Rusiyada ticarət obyektləri və mənzillər, İngiltərə, İsveçrə, Çexiyada mənzillər, Lerik rayonunda villalar. Tanınmış araşdırmaçı jurnalist Cavanşir Həsənli deyir ki, Deputat İqbal Məmmədovun Türkiyədə də şirkəti var. Hüquqi ünvanı Ankara, Çankaya, Mustafa Kemal Mahallesi 2139 Caddə 2-1 olan NNP Enerji İnşaat, İthalat və İhracat Sənaye və Ticaret Anonim Şirkəti, deputatın Lebro Broiler şirkətinin rəsmi təmsilçisi olan Relaxdakı son hadisə ilə bağlı həbs olunan qardaşı oğlu Orxan Nərmanlının adına rəsmiləşdirilib. 2016-cı ilin martında təsis edilən şirkət Ankara Ticaret Odasında qeydiyyatdan keçib və Günəş Enerjisi Sistemləri sektorunda fəaliyyət göstərir. Yəni, Almaniyadan günəş panelləri alıb quraşdırır və enerjinin satışını həyata keçirir. Deputatın bu şirkətdəki şəriki Hüseyin Serin adlı türk iş adamıdır. Şirkətin İzmirdə Bornova Kazım Dirik Mahallesi Sənaye Caddəsi nömrə 33-110 ünvanında da ofisi var. Fürsətdən istifadə edib buradan seçicilərimin mənə ünvanladıqları problemlərlə əlaqədar müraciətlərini səsləndirmək istəyirəm. Seçicilərimin haqlı narazılıqları haqqında dəfələrlə müvafiq orqanlara rəsmi müraciətimə baxmayaraq, çox təəssüf ki, bugünə kimi bu problemlər həllini tapmamışdır. Bildiyiniz kimi təmsil etdiyim Lerik rayonu ölkəmizin dağlıq relyefinə malik rayonlardan biridir. Rayonumuzun ən böyük problemlərindən biri yol problemidir. Yol hər bir rayonun inkişafı və mədəniyyətinin güzgüsüdür. Təəssüf ilə qeyd edim ki, 17 yaşayış məntəqəsini birləşdirən, 9000 nəfərdən yuxarı əhali yaşayan Əliyabad, Kirabıd və Mazğan avtomobil yolunun 14 yaşayış məntəqəsini birləşdirən 10000 nəfərdən çox əhalinin yaşadığı Piran, Küçəkənan, Veri avtomobil yolunun 9 yaşayış məntəqəsini birləşdirən 8000 nəfər əhalinin yaşadığı Lerik, Masalli və Dədəlaman avtomobil yolunun tamamilə yararsız vəziyyətdə olması ölkəmizin qət etdiyi inkişaf yoluna yaraşmayacaq səviyyədədir. 11 il ərzində bu qədər vardata sahib olan sıradan bir deputatın ölkə büdcəsi hesabına varlanması, korrupsiya əməlləri bir daha onu göstərir ki, belə halların aradan qaldırılması üçün ciddi dövlət mexanizmi tətbiq olunmalıdır. Onu da deyək ki, kanalın üç internet televiziyası olaraq həmişə olduğu kimi məsələ ilə əlaqədar qarşı tərəfi də dinləməyə hazırıq.